Salam əzizlər, əziz tarix sevərlər. Bugün yenə mən Nadirova Nurlanı, tarix müəllimi, sizinlə birlikdə tarixə səyahətimizi davam edəcəyik. Bugün bizim mövzumuz Səfəvi şahı, Şah 1. Abbasın islahatları olacaq. Bildiyimiz kimi Şah Abbas hakimiyyətə saray çevrilişi nəticəsində gəldi. Öz atası Məhəmməd Xudabəndəni hakimiyyətdən uzaqlaşdıraraq 587-ci ildə hakimiyyətə gəldi. 16 yaşındaykən hakimiyyətə gəldi və hakimiyyətə gəldikdən ilk olaraq gördüyü iş qarşısına qoyduğu məqsədlərdən ən birincisi Osmanlı ilə gedən müharibəni dayandırmaq oldu ki, dayandırdı. 1590-cı ildə imzaladığı 1-ci İstanbul sülh müqaviləsi ilə Səfəvi-Osmanlı müharibəsi 1578-ci ildə başlamış Səfəvi-Osmanlı müharibəsi başa çatdı və ondan sonra ən ağır şərtli müqavilə idi bu. İstanbul müqaviləsi, çünki Səfəvilərin əlində cəmi 6 dənə torpaq qalmaqda idi. Ərdəbil, Xalxal, Qaradağ, Zəncan, Qəzvin, Lənkəran. Bu torpaqlar istisna olmaqla bütün Azərbaycan torpaqları Osmanlıların tabeliyinə keçdi. Şərqi Gürcüstan və İranın qərb hissəsi də Osmanlıların əlinə keçdi. Osmanlılar burada öz idarəçiliklərini qurdular. Yeni vergi siyahısı tərtib etdilər, vergi dəftərləri tərtib etdilər, paşalıqlara, sancaqlıqlara böldülər işğal etdikləri ərazini, yerli bəylərdən ibarət burada idarəçilik, nəzarətçilik yaratdılar. Sonra Şah 1. Abbas bir neçə sahədə islahatlar keçirdi. Onun islahatları hərbi, inzibati islahatları idi əsasən. Deməli, Şah Abbasın hərbi islahatlarına baxırıq. Şah 1. Abbasın hakimiyyətə gəlməsi ərəfəsində bildiyimiz kimi ölkədə siyasi vəziyyət çox qarışıq idi. Həddindən artıq pis idi. Dövlətin ərazisinin böyük hissəsi işğal altındaydı. Şah 1. Abbas Osmanlılarla sülh bağladıqdan sonra ölkədə keçirdiyi islahatlar nəticəsində daimi nizami qoşun yaratdı. Yəni silahlı, odlu silahlardan ibarət olan daimi nizami qoşun yaratdı. Bir də süvari qoşun. Zaten mövcud olan süvari qoşunu daha da möhkəmləndirdi. Deməli, ordunun qızılbaş tayfalarının qeyri-nizami süvari dəstələrindən ibarət olması ordunu daha da zəiflədirdi və bu orduda nizam-intizam çox aşağı səviyyədə idi. Orduda tayfa başçılarının bir-biri ilə ədavət aparması, bir-birinin sözünü dinləməməsi, bir-birinə tabe olmaması, vahid komandanlığın olmaması, bütün bunlar ordunun zəifləməsinə gətirib çıxarırdı və əlbəttə ki, odlu silahlardan geniş istifadə etmirdilər. Bu da mənfi cəhət hesab olunurdu. Şah 1. Abbasın islahatları sahələri hərbi, inzibati, idarə etmə və vergi sahələrini əhatə eləyirdi. Bu nəyə xidmət edirdi? İlk növbədə mərkəzi hakimiyyəti möhkəmləndirmək, Səfəvi dövlətin qüdrətini bərpa etmək, Səfəvi ordusunun əvvəlki qüdrətini qaytarmaq, Osmanlıya qarşı uğurlu mübarizə aparmaq, Səfəvi dövlətin itirmiş ərazilərini geri qaytarmaq. Bunların hamısı hərbi islahat keçirərkən Şah 1. Abbasın qarşısına qoyduğu məqsədlər idi. Tayfa çəkişmələrinə son qoymaq üçün o ilk növbədə tayfada irsilik prinsipini aradan götürdü. Burada yadımıza salmalıyıq ki, deməli, tayfa prinsipi əsasında nizami qoşun yaratması, tayfa prinsipi, yəni tayfa müxtəlifliyi prinsipindən söhbət gedir. Səlcuq hökmdarı 1. Məlikşah, böyük Moğol hökmdarı Çingiz xan və Səfəvi hökmdarı Şah 1. Abbas üçün oxşarlıq təşkil edir. Bunu testlərdə rastımıza çıxacaqdır yəqin. Və qızılbaşları təkbaşına silah gəzdirmək qadağan olundu. Hakimiyyətə qarşı çıxan qızılbaş əyanları cəzalandırıldı. Şah 1. Abbasın hərbi islahatı nəticəsində Səfəvi ordusu yenidən quruldu. Odlu
silaha malik olan daimi nizami qoşun yaradıldı. Qeyd etmək lazımdır ki, Şah 1-ci Abbasa qədər Səfəvi qoşunu daimi qoşuna, daimi nizami qoşuna sahib olmamışdır. Demək, bir müddətdən sonra, yəni aparılan islahatlara baxsaq, bizim burada xəritəmiz belə təsvirimizdə verilmişdir. Şah 1-ci Abbasın islahatına görə 4 cür qoşun yaradıldı. 4 cür qoşun yaradıldı. Biri demək Qızılbaş süvari qoşunu idi, hansı ki Səfəvi ordusunun əsasını təşkil edirdi. Azərbaycan Qızılbaş tayfalarının deməli müxtəlifliyi prinsipində qurulmuşdu, daimi qoşun deyildi. Sonra gəlirdi qulamlar. Qulamlar kimlər idi? Erkən yaşlarında müsəlmanlaşdırılan, bir də şah sarayında xüsusi tərbiyə almış qeyri-müsəlmanlardan təşkil edilmişdir və bu da Osmanlıda yeniçərilərlə oxşarlıq təşkil edir. Sonra gəlir tüfəngçilər. Tüfəngçi nə idi? Deməli, əhalinin aşağı təbəqəsindən, rəiyyətin arasından xüsusi deməli siyahı ilə toplanan və sayı təxminən 12 min nəfərdən ibarət olan piyada qoşun növü idi. Sonra gəlir topçular, 4-cü növ olan topçular idi. Xüsusi topxana və topçular dəstəsi yaradılmışdı ki, əsasən qala mühasirəsi zamanı səhra toplarından istifadə olunurdu. Bu cürə səhra topları Səfəvi sarayında 500 ədəd təşkil edirdi. Sonra Şah 1-ci Abbasın inzibati islahatına baxırıq. İnzibati islahatında hansı sahələrə toxunulur? Deməli, 1593-cü ildə Şah 1-ci Abbas mərkəzi Ərdəbil olan, Ərdəbil bilirsiniz, Ərdəbil Səfəvi şeyxlərin ata-baba məskəni hesab olunur. Mərkəzi Ərdəbil olan vahid Azərbaycan bəylərbəyliyi yaratmışdı. Yaradaraq Azərbaycanın dövlətçilik ənənələrini qorunmuşdu. Zülfiqar bəy Qaramanlı Azərbaycan bəylərbəyliyinin ilk başçısı seçilmişdi. Bu ərazilər Azərbaycan bəylərbəyliyinin ərazisi Qızılüzən və Kür çayları arasındakı əraziləri, yəni Zəncan, Xalxal, Ərdəbil, Qaradağ, Lənkəran vilayətləri daxil olmaqla bu torpaqları əhatə edirdi. Bəylərbəyin Azərbaycan qoşunu adı ilə hərbi dəstəsi də var idi. Sonra gələk paytaxtın köçürülməsinə. 1598-ci ildə Şah 1-ci Abbas paytaxtı İsfahana köçürtdü. Bu Səfəvi sarayında İran elementlərinin güclənməsinə şərait yaratdı. Söhbət fars elementlərindən gedir. Bildiyimizə görə Şah 1-ci İsmailin anası Məhdi Ülya xanım da əslən fars olmuşdu. Şah narazı qalan Qəzvinlilərin könlünü almaqdan ötürü demək İsfahanda Abbasabad adlı xüsusi türk məhəlləsi də deməli təsis etmişdi. Sonra demək nə deyirik? Burada demək Səfəvi dövlətinin paytaxtları bir neçə dəfə dəyişmişdi. Hansı ki, bu yadımıza salırıq. Birinci paytaxt Təbriz şəhəri idi. Təbriz bilirik ki, 1501-ci ildən Təbriz idi. Sonra Qəzvin oldu. Qəzvin 1555-ci ildə Qəzvinə köçürüldü. Birinci Təhmasib tərəfindən, sonra İsfahan idi ki, o da demək 1598-ci ildə Şah 1-ci Abbas tərəfindən paytaxtı dəyişdirildi. Ümumiyyətlə dövlətinin paytaxtını Təbrizə köçürməsi demək Şah 1-ci Abbasla Səlcuqlu hökmdarı 1-ci Məlik Şahla oxşarlıq təşkil edir. Sonra Şah Abbasın nəticələri çox uğurlu oldu. Belə ki, Şah Abbasın islahatları nəticəsində nizami vahid ordu yarandı. Dövlətçilik ənənələri qoruyub saxlanıldı. Səfəvi dövlətinin hərbi və siyasi qüdrəti və sabitliyi bərpa edildi. Səfəvi dövlətinin keçmiş qüdrətini bərpa etməsinə şərait yaratdı. Səfəvi dövlətinin Azərbaycanı yenə də mühüm ölkə olaraq qaldı. Qızılbaşların əhəmiyyətli mövqeyi əllərində saxlaya bildilər. Və bir şey qeyd etmək lazımdır ki, Səfəvilərin bu dövründə, yəni Osmanlıların idarəçilik dövrünə qarşı bir çox yerlərdə Osmanlıların qəddarlığına qarşı, onlara qarşı deməli üsyanlar qalxdı. Belə ki, 16-cı əsrdə Tokatda üsyan baş vermişdi və bu üsyana Şeyx Cəlalın başçılıq etdirildiyi bilinir. 16-cı əsrin sonu, 17-ci əsrin əvvəllərində Osmanlı dövlətinə qarşı onun şərq əyalətlərində də demək
üsyanlar qalxdı və bu üsyanların ən məşhuru deməli 1591-ci ildə Təbrizdə Azərbaycanda Cəlalilər hərəkatının böyük çıxışı baş vermişdi. Bu çıxış həm də Koroğlu Koroğlu kimi də, Koroğlunun üsyanı kimi də qiymətləndirilir. Yəni bu üsyan belə adlandırılır bəzi ədəbiyyatlarda da. Bunu biz bilirik, eşitmişik. Şah 1-ci Abbas Osmanlı dövlətini Azərbaycandan sıxışdırıb çıxartmaq üçün Cəlalilərin gücündən istifadə etmək istəyirdi və bu məqsədlə də 1608-ci ildə ona pənah gətirmiş və demək Osmanlıların əlindən qaçaraq Şah Abbasa sığınanları Çuxursad Bəylərbəyliyinin ərazisində yerləşdirmişdi. Demək, hətta bu hadisə ilə bağlı 2012-ci ildə İlham Əliyev və xanımı Mehriban xanımın göstərişi ilə Koroğlu deməli abidəsinin açılışı da baş vermişdir. Sonra Səfəvi Osmanlı müharibəsinin növbəti mərhələsinə keçməmişdən öncə mən burada deməli Səfəvi dövlətinin mövcud olan torpaq mülkiyyət formalarından danışmaq istəyirəm. Deməli Səfəvi dövlətində əsas torpaq divan torpağı idi ki, dövlətin xərclərinin ödənilməsinə sərf edilirdi. Ondan gələn gəlirlər dövlətə məxsus idi. Xas adlı torpaq mülkiyyəti var idi ki, şah və onun ailəsinə məxsus idi. Şahın razılığı ilə mühüm məsələlərə yönəlirdi. Gəliri soyurqal torpaq mülkiyyəti var idi ki, o Qaraqoyunlu və Ağqoyunlu dövlətindən qalmışdı. Məhdud şəkildə məşhur seyidlərə, dərvişlərə, elm xadimlərinə verilirdi. Çünki soyurqal torpağı irsən keçirdi, həm də vergidən azad idi. Ona görə də bunu çox məhdud bir şəkildə yalnız seyidlərə, mürşidlərə verirdilər. Sonra Tiyul torpaq mülkiyyəti gəlir ki, bu da 16-cı əsrdən Azərbaycan ərazisində mövcud olmuşdur və Tiyul torpaq sahibliyinə biz heç bir dövlətdə, Səfəviyə qədər heç bir dövlətdə rastlamırıq. Hərbi və mülki xidmətə görə verilirdi. Şərti torpaq mülkiyyəti idi. Şahın fərmanı ilə, icazəsi ilə irsən keçə bilərdi. Sahibi Tiyuldar adlanırdı. Tiyuldarlar isə dövlətin xəzinəsinə vergi verirdilər. Sonra var idi mülk torpaqları, feodallara məxsus irsi torpaqları idi. Vəqf torpaqları var idi ki, məscidlərə və ruhanilərə məxsus torpaqlar idi. Cəmaət torpaqları var idi ki, icma torpaqları hesab edilirdi. Kənd icmasının istifadəsinə verilən torpaqları idi. Kəndlilərə icarəyə verilirdi və ondan gəlir dövlətin xəzinəsinə gedirdi. Ondan sonra 17-ci əsrin ikinci yarısında Azərbaycan Səfəvi dövlətində hakim təbəqə feodal zümrəsi 3 əsas qrupa bölünürdü. Hərbi əyanlar, ali şiə ruhaniləri və məmur və mülki əyanlar. Hərbi əyanlar kimlər idi? Əlbəttə ki, hərbi əyanlar və birinci pillədə olanlar əsasən qızılbaş tayfalarının başçılarından ibarət idi. Demək, idarə sistemində mühüm mövqeyə malik idi. Ali şiə ruhaniləri kim idi? Dini deməli idarələrə və məhkəmələrə rəhbərlik eləyirdilər. Çox böyük nüfuza malik idilər. Üçüncü isə məmur və mülki əyanlar idilər ki, mərkəzi və yerli idarə sistemində işləyən məmurlar bura daxil idi. Ondan sonra 17-ci əsrdə kəndli rəiyyət qrupları 3 əsas qrup mövcud idi. Rəiyyət, rəncbər, elatlar. Deməli, uşaqlar, biz burada necə qeyd eləyirik? Əziz dinləyicilər, əziz izləyicilər, burada biz bunu necə yadımızda saxlayaq? Rəiyyətin hər şeyi var. Yəni, hər şey deyərkən, yəni iş heyvanı, istehsal aləti olan əmək alətləri, feodaldan aldığı torpağı özü becərən kəndlilər idi. Yəni, örnəyin hər şey var. Rəncbərlər kim idi? Rəncbərlərin təsərrüfatı yox idi. Heç bir təsərrüfata sahib deyildilər və gedib demək kəndlinin belə ağanın torpağında işləyirdilər. Ağanın torpağını öz əmək alətləri ilə əkib becərirdilər. Yəni təsərrüfatı yox idi da. Onların işçi heyvanı yox idi, öz əmək aləti yox idi. Yəni heç nələri olmayan yoxsul kəndlilər rəncbərlərdilər. Elatlar isə yaylaq və qışlaq maldarlığı ilə məşğul olurdular. Yarım köçəri əhali idilər. Orduda xidmət etdiyi üçün az vergi ödəyirdilər və ordunun əsasını təşkil edirdilər. Bu
bu isə bizim idarəçilik kəndlilərin növləridir. Sonra gələk mədəniyyətimizə. Demək 17-ci əsr mədəniyyət abidələrimiz baxırıq 17-ci əsrə aid olan mədəniyyət abidələrinə. Demək burada hansılardır? Şamaxıda Atəşgah məqbərəsidir ki, 2007-ci ildən qoruq halındadır, qorunur. Gəncədə birinci Şah Abbasa aid olan Cümə məscididir. Nardaran məscididir, 1663-cü ildə tikilmişdir. Təbrizdə Şibli karvansarasıdır. Ondan sonra Şamaxıda Sərkar Əbdüləzimin tikdirdiyi Kələxana məqbərəsidir. Burada şəkli düşməyibdi, izi düşməyibdi. Sonra Bakıda içəri şəhərdə Hind tacirlərinə məxsus olan Multan karvansarasıdır ki, o da vaxtilə Azərbaycana gələn, Hindistandan gələn Hind tacirləri burada özlərinə görə atəşgah tikmişdilər. Ordubadda örtülü bazardır, burada düşübdür bir hissəsi. Laçında Sarı Aşıq məqbərəsidir ki, o da 17-ci əsrə aid edilir. Sonra 16-cı əsrə aid edilənlər hansılardır? 16-cı əsrə aid edilənlər burada verilibdir. Ərdəbildə Şeyx Səfi məqbərəsidir. Qusarın Həzrə kəndində Şeyx Cüneyd məqbərəsidir, 1544-də aiddir. Meşkində Şeyx Heydər məqbərəsi aiddir. Türbəsi isə Xızıda yerləşir. Şeyx Heydər türbəsi Bakının şərq darvazalarıdır ki, o da 16-cı əsrə aiddir. Bir də Əlincə çay üzərindəki körpü Naxçıvanda yerləşən, burada düşməyibdir. Kitabınızda baxa bilərsiniz. Və bu da bizim Səfəvilər dövlətinə aid olan demək mədəniyyətimiz. Sonra qayıdaq demək bizim deməli Səfəvi Osmanlı müharibəsinin növbəti mərhələsinə. Demək burada Səfəvi Osmanlı müharibəsinin növbəti mərhələsi üsyanla başladı, hansı ki Təbriz 1603-12-ci illəri əhatə edib, 2-ci İstanbul sülh müqaviləsi ilə başa çatıbdı. 1603-cü ildə Səfəvi ordusu üsyanlardan istifadə edərək deməli Təbriz şəhərini azad edirlər. Ondan sonra ardıca 1603-cü ildə Culfa, Naxçıvan, Ordubad şəhərləri Osmanlılardan təmizlənir. Çuxursəd vilayəti 1603-cü ildə təmizlənir. Demək, bundan sonra burada demək Şah 1-ci Abbas 1-ci Təhmasib kimi yandırılmış torpaq taktikasından istifadə edir. 1605-ci ildə demək 1605-ci ildə 2-ci Sufyan döyüşü baş verir. 1-ci Sufyan döyüşü yadınızdadırsa baş vermişdi. 1585-ci ildə baş vermişdi 1-ci Sufyan döyüşü və burada da 1605-ci ildə baş verən Sufyan döyüşündə demək, Səfəvilər Turan taktikasından istifadə etmişdilər. Və qələbə qazanmışdılar. Sufyan döyüşü həlledici döyüş oldu və bu da Səfəvi Osmanlı arasında baş vermiş bu növbəti münaqişə nəticəsində 1605-1607-ci illər ərzində Səfəvilər Qarabağ, Gəncə, Şirvana daxildir, Şamaxı, Bakı, bütün Azərbaycan, ardınca Tiflis və Loru adalarını da azad etdilər. Loru demək Azərbaycanda yaşayış məskənidir. 14-cü əsrdə dağıdılmışdır həmin o ərazi, qala. Ondan sonra demək Səfəvlərlə Osmanlı arasında 1612-ci ildə 2-ci İstanbul və yaxud da 2-ci İstanbul və yaxud da Sərab sülhü müqaviləsi imzalandı. Müqavilənin şərtləri Amassiyanı təkrar eləyirdi. Osmanlı dövləti Azərbaycanı və Şərqi Gürcüstanı Səfəvilərə məxsus olmasını tanıdı. Səfəvilər Rusların tikdirdiyi Terek qalasının dağıdılması barədə Osmanlı sultanının fərmanına mane olmamalıydı. Aralarındakı razılıq bundan ibarət olmuşdur. Daha sonra növbəti müharibə 1612-1618-ci illəri əhatə eləyir. Müharibənin başlanmasına səbəb nə oldu? Müharibənin başlanmasına səbəb 1612-ci ildə demək Şah 1-ci Abbas sərhəd bölgələrinə yürüş etdi və bu yürüş demək
Osmanlı sultanını narahat elədi və 1616-cı ildə Səfəvilərə qarşı hərbi əməliyyatlar başladı. Sərhəd müharibəsinə görə İrəvana hücum edən Osmanlı ordusu Səfəvi qoşununu mühasirəyə aldı və oradan geri çəkilməyə məcbur elədi. 18-ci ildə, yəni 1618-ci ildə Osmanlılar Təbriz və Ərdəbilə qədər irəlilədilər. Sərhəd vilayətində baş verən Sınıq körpü adlanan yerdə baş vermiş həlledici döyüşdə Osmanlı qoşunu və Krım xanı məğlub edilərək geri çəkildi. Deməli, Krım xanının və Osmanlı sultanının məğlub edilərək geri çəkilməsi bu demək 1578-ci ildə Ağsu çayı yaxınlığında Molla Həsən adlanan yerdə baş vermiş döyüşlə oxşarlıq təşkil edir. 1618-ci ilin sentyabrında Şah 1. Abbas yeni taxta çıxan Sultan II. Osmanın sərkərdəsi ilə Mərənd sülhünü imzaladı. Mərənd sülhünün şərtləri Amasyanı təkrar eləyirdi. Şah 1. Abbas Mərənd sülhündə Şah 1. Abbas deməli azad elədiyi Azərbaycan torpaqlarını Osmanlı tərəfindən tanınmasına nail olur bir. Şah 1. Abbas Mərənd sülhünə görə 1622-ci ilə qədər Osmanlı dövləti bu sülhə sadiq qalmışdılar. Düz demək 4-cü Muradın hakimiyyətə gəlməsinə qədər. Ondan sonra Şah 1. Abbas 1623-cü illərdə demək yürüş edir. Demək Bağdad, Mosul, Kərbəla, Nəcəf, Kərkük şəhərləri daxil olmaqla bütün İraqı yenidən Səfəvi dövlətinə tabe etmişdir. Səfəvi dövlətinə ilk dəfə İraqın tabe edilməsi Şah 1. İsmailin dövründə olmuşdu. Çünki İsmail demək Qara Ağqoyunlu dövlətinin varlığına son qoyaraq bu torpaqları ələ keçirməyi bacarmışdı. 1629-cu ildə, yəni Şah 1. Abbasın ölümünə qədər demək hansı ərazilər bütün Azərbaycan, Şərqi Gürcüstan, Bağdad da daxil olmaqla Ərəb İraqı Səfəvilərin hakimiyyəti altında birləşdirilmişdi. Lakin onun yerinə hakimiyyətə gələn nəvəsi Şeyx Səfi 1629-cu ildən 1642-ci ilə qədər hakimiyyətdə olan 1. Səfi bu torpaqları əlində saxlaya bilmir və 4-cü Muradın, Osmanlı sultanı 4-cü Muradın demək buraya yürüşü nəticəsində, bu torpaqlara yürüşü nəticəsində buraya olan nəzarəti əlindən da geç çıxır. 1635-ci ildə Osmanlı qoşunları İrəvanı ələ keçirir. 1638-ci ildə Osmanlı qoşunu Bağdadı tutur. 1639-cu ildə Qəsr-i Şirin müqaviləsi 1639-cu ildə Osmanlılarla Səfəvilər arasında Qəsr-i Şirin müqaviləsi bağlanır. Qəsr-i Şirin müqaviləsi ilə Səfəvi Osmanlı arasında baş verən 17-ci əsrə aid olan hərbi əməliyyatlar başa çatır və bu müharibə uzun sürə belə bu da, yəni belə deyək də, münasibətlər uzun sürə davam edir. 1639-cu ildə bağlanan Qəsr-i Şirin müqaviləsinin şərtləri nədən ibarətdir? Amasya sülhünün təkrarı idi. Bağdadda daxil olmaqla Ərəb İraqı, Bəsrə, Kərkük, Axalsıq, Van da daxil olmaqla Şərqi Anadolu torpaqları Osmanlı dövlətində qalır. İrəvan Səfəvilərə qaytarılır. Osmanlılar Səfəvilərdən Van, Qars və Axalsıq qalalarına hücum etməyəcəyinə dair təminat alırlar. Amasya sülhünün şərtinin təsdiq edilməsi ümumiyyətlə bütün demək müqavilələr üçün oxşarlıq təşkil edir. İstər 1612 olsun, Sərab sülhü, yəni 2-ci İstanbul, 1618 Mərənd olsun və 1639 Qəsr-i Şirin müqavilələri olsun. Bunların hamısı üçün oxşar cəhət təşkil edir. Sonra Səfəvi dövləti 17-ci əsrin ikinci yarısında bütün bu müharibələr bitdi və Şah 2. Abbas taxta çıxdı. Şah 2. Abbasın dövrü nisbətən sabitlik dövrü hesab olunur, bərpa dövrü hesab olunur. Yəni demək bərpa olunmuş ərazilər hesab olunurlar. Deməli
Çünki Şah II. Abbas 1642-ci ildən 1666-cı ilə qədər hakimiyyətdə olmuşdur. Onun siyasəti ədalətli siyasət idi, çox ədalətlə idarə eləyirdi dövlətini və demək, onun dövründə ilk dəfə 1653-dən 1662-ci illərdə deməli Rusiya ilə Səfəvi arasında ilk silahlı toqquşma baş vermişdir və bu toqquşmanın səbəbi Rusiyanın Şimali Qafqazda, o cümlədən Terek çayının sahilində tikdirdiyi qalalar olmuşdur və bu tikdirdiyi qalaların deməli Səfəvi şahı tərəfindən sökülməsi əmr edildikdən sonra nəhayət 1662-ci ildə dinc yolu ilə belə deyək də diplomatik danışıqlar yolu ilə bu məsələ də həll olundu. Sonra hakimiyyətə gəldi 1666-cı ildə Səfəvi taxtına Şah Süleyman hakimiyyətə gəlir və Şah Süleyman 1666-dan 1694-cü ilə qədər hakimiyyətdə olmuşdu və 1667-ci ildə Rusiya ilə deməli Rusiya ilə Səfəvi arasında ticarət müqaviləsi imzalanır və bu müqavilədən sonra demək ruslara güzəştli şərtlərlə Səfəvi ərazisində güzəşli şərtlərlə ticarət əlaqələri etmək icazə verilir. Sonra 1668-ci ildə Səfəvi torpaqları Stepan Razinin başçılığı altında demək qarətçi yürüşlərə məruz qalır, lakin Rusiya bu yürüşü bastırır, malalayır və bu yürüşlərə görə hətta Stepan Razini də cəzalandırır, tutaraq edam etdirir ki, Səfəvi ilə Osmanlı Rusiya arasında heç bir münaqişə baş verməsin. Çünki hələ bu münaqişələrin baş verməsi Rusiyanın planlarına uyğun deyildi. Demək, dərsimiz bu qədər. Dərsimizdə bu vaxta qədər, bu saata qədər, bu dəqiqəyə qədər dinləyənlərə ürəkdən təşəkkürümü bildirirəm. Əgər bura qədər baxdınızsa, bizi bəyənməyi unutmayın, kanalımıza abunə olmağı unutmayın. Tarix dərslərinə maraqlı izahda dinləmək üçün bizim kanalımızı seçməkdə çox düzgün addım atmısınız. Sağ olun, Allah amanında qalın.